Həftənin cümə günüdürsə, demək verilişimizdə məşhurların avtomobilləri rubrikasının efirə gedən günüdür. Bu dəfə müğənni Manaf Ağayevi lüks avtomobilində lentə aldıq. Hər şeyin yaxşı getdiyi rəfədə Manaf ilə müxbirimiz Elyar arasında mübahisə yaranıb. Sizdə Manaf bəy maşınında gizli saxladığı şeylər var ki, müxbirimiz onu açıb göstərmək istəyib. Elə hər şey də bundan sonra başlayıb. Ətraflı gəlin, süjetdən izləyək. Manaf Ağayev ilə Şonyusun çəkiliş qrupu arasında gərgin anlar yaşanıb. Sənə dedim ki, oranı açma da, iki olma. Niyə? Olmaq, buna vurma istəyir, Manaf. Buna səbəb isə sənətçinin avtomobilində gizli saxladığı bəzi əşyalardır. Nə olmaz da, dedim olmaz. Buna dedim mənə məxsus. Buna baxıram, orada barışıq baxıram. Dedim ki, axşma oranı, axşma oranı, axşma oranı. Bura mənə məxsus. Bizim işimiz budur. Bizim işimiz budur ki, bunu olduq kimi göstərək bunu. Olmaz. Mən sənə dedim ki, ora mənə məxsusdur. Aşma aşma da, üstə.